Aziz izleyiciler, eğer kanalımıza abone olmamışsınızsa videonun aşağısındaki abone ol düğmesini ve zıngırov işaretini basın. Bilmərəm ki, hayatım baştan başa ilə uğurlardan ibarətdir. Uğursuzluqlarım da çox olub. Hamı kimi xeyli yanlışlıqlara da yol vermişim. Ama bir şey var ki, bu yanlışlıqları heç vaxt görməzdən gəlməmişim. Onlardan nəticə çıxarmağa çalışmışam. Səhvlərimdən dərs almışam bacardıqca. Bu sözləri sabit deputat Hüseyin Bala Mirələmov deyib. O bildirib ki, vicdan dəyərindən heç vaxt vaz keçməyib. Biz sovet ideologiyasının təsiri altında yetişmiş insanları, sovetlərin bir çox dəyərlərini özümüz üçün müqəddəsləşdirmişdik. Bu dəyərlərin çoxu puç oldu, bir anlamı qalmadı. İmtina etdik çoxundan. Bir dəyərdən isə heç vaxt vaz keçmədim. O dəyərin adı vicdandı. Müəllimlərimizin də, valideynlərimizin də bizə ən çox aşıladıqları o idi. Ötüb keçən illər mənə kifayət qədər həyat təcrübəsi qazandırıb. İndi də düşünürəm ki, vicdan bir insan üçün ən mühüm keyfiyyətdir. Əslində, o bir insana gərək olan bütün mənəvi-əxlaqi keyfiyyətlərin məcmusudur. İnsan savadsız ola bilər, hansısa peşəkar qabiliyyətlərində axsaya bilər, yaratmaz ola bilər, bunları düzəltmək mümkündür. Amma əgər insan vicdansızdırsa, onunla yola getmək çox çətin olacaq, deyə sabiq deputat əlavə edib. Xatırladaq ki, sabiq deputat Hüseyin Bala Mirəlimovun işçisi olduğu güman edilən qadına qarşı qeyri-etik davranışını əks etdirən videosu yayılmışdı. Həmin videoya görə Mirəlimov yaxdakı bütün vəzifələrindən azad edilmişdi.